Efirdə gündəlik verilişidir, studiyada Bəxtiyar Həsənovdur. Prezident İlham Əliyev yanvarın 10-da yerli televiziya kanallarına verdiyi müsahibəsində 2022-ci ilin nəticələrinə eləcə də yeni 2023-cü illə bağlı əsas gözləntilərə dair təhlil və açıqlamalarını təqdim etdi. Dövlət başçısının səsləndirdiyi fikirlər həm ölkə daxilində, həm də beynəlxalq aləmdə gedən bir çox mühüm proseslərə mahiyyət baxımından aydınlıq gətirdi. Onların düzgün qiymətləndirilməsi üçün əsaslı zəmin yaratmış oldu. Müsahibə zamanı Qərbi Azərbaycanlıların hüquqlarının bərpası ilə bağlı Prezident İlham Əliyevin səsləndirdiyi fikirlər isə xüsusilə böyük önəm kəsb etdi. Bununla bağlı həm söhbətim Qərbi Azərbaycan İcmasının idarə heyətinin üzvü Mirfaiq Mirheydərli fikirlərini eşidəcəyik. Mirfaiq müəllim, hər vaxtınız xeyir. Hər vaxt xeyir olsun. Mirfaiq müəllim, dövlət başçısının hələ 2020-ci ildə dediyi nəyi, necə və nə vaxt etmək lazımdır, bunu mən bilirəm ifadəsi bugün artıq beynəlxalq səviyyədə müzakirələr çıxarılmış Qərbi Azərbaycanlıların hüquqları ilə bağlı məsələdə bir daha özünün qabarıq şəkildə təsdiqini tapır və istərdim ki, ilkin olaraq bu istiqamətdə söhbətimizə başlayaq. Əvvəla təşəkkür edirəm suala görə. Demək, hətta müharibədən əvvəl də cənab prezident dəfələrlə Qərbi Azərbaycan məsələsinə toxunurdu. Amma özünün dediyi kimi nə vaxt bu məsələyə, deyək ki, digər məsələdə olduğu kimi hansı vaxtda toxunacağı, qərar qəbul edəcəyi təbii ki, axırıncı Qərbi Azərbaycanlı ziyalılarının görüşündə bildirdi. Amma ondan qabaqda qeyd elədim ki, müəyyən fikirlər deyirdi. Deyək ki, Göyçə, Zəngəzur, İrəvan şəhərinin Azərbaycanlılara məxsus olması barədə fikirlər səsləndirmişdi. Yeri gəlmişdə onda deyim ki, həmin fikirləri səsləndirəndən sonra Ermənistanda, indiki bu qondarım Ermənistanda xeyli bu məsələlər müzakirə növüsü oldu. Aha. Hətta mən yəni prosesləri izlədiyimə görə deyirəm, hətta Zəngəzur, onlar sünik deyirlər, aparıcı nümayəndələrindən belə bir fikrə rast gəldim. Deyirdi ki, siz Zəngəzurla uğraşırsınız, amma Göyçədən də ərizə üzəsi olacaqsınız. Həcət İlham Əliyev deyibsə demək eləyəcək. Yəni bu tip məsələlər müzakirələr getməkdə idi. Artıq onların özü belə prezidentin çıxışlarından sonra deyək ki, onlar tərəfə dumanlı fikirlər səslənməkdə idi. İnanmadıqları, daha doğrusu indiyə qədər o yalın üzərində qurulan tarix ki, özlərindən quraşdırıblar, o tarix yavaş-yavaş özləri tərəfindən rədd olunurdu. Çıxışların sonudur ki, bunlar artıq belə sərfəsikə vəziyyətindədir. Sonuncu çıxışdan sonra isə xüsusilə orada cənab prezidentin məsələni beynəlxalq ictimaiyyətə çıxarmaq lazımdır şəklində deməsi, Qərbi Azərbaycanda mövcud olan tarixi dini abidələrimizin ermənilər tərəfindən dağıdılması, bununla bizim izlərimizin orada silinməsinə cəhd eləmələri, ancaq deyək ki, müəyyən sənətlərin yəni çox təsdiq edici sənətlərin, fərqlərin olduğu, əlimizdə olduğu, bununla da onların o izləri silməsində, silməsi arzularının gözündə qalması və s. bu fikirləri eləcə də Qərbi Azərbaycan İcmasının qarşısında məsələ kimi artıq bu bütün materialları toplayıb dünya ictimaiyyətindən çatdırmanın vaxtını gəlib çatdığını və s. dedikdən eləcə də bizim Qərbi Azərbaycana qayıtışımızla bağlı çox əminliklə qəti formada fikir səsləndirməsi açıq deyim, şəxsən mənim özüm tərəfindən olduqca sevinclə qarşılandı. Yəni, hiss elərim ki, deyəsən biz yol üstündəyik, dönüş üstündəyik. Qarabağdan sonra düşünürəm ki, Allahın köməkliyi ilə cənab prezidentin böyük Azərbaycan, bütün Azərbaycan uğrunda apardığı mücadilənin biz millət olaraq bəhrəsini görəcəyik. Mirfaiq müəllim, Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Qərbi Azərbaycana qayıdış konsepsiyasının hazırlanmasına başlanılıb və sizin fikrinizcə bu konsepsiyada əsasən hansı təkliflər yer almalıdır? Sözsüz ki, bu məsələ olduqca ciddi məsələ olduğundan
yani meselenin oluşu bellidir ki, olursa her tarafı bakış talep ettiğinden aydın mesele ki, böyle meselelerde konsepsiya hazırlanmalıdır ve Qərbi Azərbaycan icmasında artık bu konsepsiya hazırlanır. Yeri gelmişken onu deyim ki, Cənab Prezidentin orada aslında toxunduğu bütün istiqamətlər elə həmin konsepsiyanın belə demək mümkünsə elə əsasını təşkil edəcəkdir. Yəni orada Azərbaycanlıların köçürülməsi, saybərli, köçürülməsi bəlli, hansı bölgələrdən köçürülüb, həmin köçürülmə bölgələrində hal-hazırda yaşayış olub-olmaması, hüquqi məsələlər, hətta orada bütün mərhələləri qeyd elədi. 18-ci ildə vəziyyətiniz olubdu, 48-53-cü deportasiya illərinə toxundu, sonuncu 88-91 deportasiya illərinə, o qanlı belə deyək, deportasiya illərinə toxundu və onu elə belə tez bir şəkildə qeyd edirdi, müəyyən əlavələr verirdi. Amma açıq demək lazım ki, onların hər biri bizim məsələyə o yanaşmağımızdan və hüquqi o vəziyyətlər, əşi mövcud olan sənədlər vs. bunların hamısına baxışımız el olmalıdır ki, o konsepsiyanın keçərli, yetərincə keçərli olmasını təmin edə bilək. Və orada xüsusi qeyd elədi. Dedi ki, mən inanıram ki, Qərbi Azərbaycan icması bu işləri demək qaydasında nəticə ilə, nəticəsi olmaqla həyata keçirməsini təmin edəcəkdir. Düşünürəm ki, bu konsepsiyada yəni kifayət qədər bizim o qələbəmizə xidmət edəcək məqamlar salınmalıdır. Onların bir qismi prezidentimiz qeyd elədi, amma deyim ki, orada müəyyən hüquqi o sənətlər, deyək ki, hüquqi baxımdan yanaşılar var ki, onları Qərbi Azərbaycan icması tam hazırlayacaq mütəxəssislərin köməkliyi ilə. Orada sözsüz ki, o ən nəhayət, yəni geri qayıdış üçün, biz bütün bunları ona görə hazırlayırız ki, geri qayıdış üçün bizim qarşımıza problem olmasın. O geri qayıdışın, hətta necə qayıdış, hansı bölgələrə, hansı formada, onların hamısı konsepsiyada öz əksini tapacaqdır. Mirfaiq müəllim, bəs konsepsiyanın həyata keçirilməsi üçün beynəlxalq təşkilatlara müraciət edilməsinə ehtiyac var mı? Əziz dinləyicilər, xatırladım ki, studiyamıza bağlantıda Qərbi Azərbaycan icmasının idarə heyətinin üzvü Mirfaiq Mirheydərli bizimlə danışdı. O, Azərbaycanlıların öz tarixi torpaqlarından sıxışdırılıb çıxarılması və indiki Ermənistan ərazisində xalqımıza məxsus minlərlə tarixi mədəni abidə və yaşayış məskənlərinin məhv edilməsi barədə öz fikirlərini bölüşdü. Bizi dinləməyə davam edin, sağlıqla qalın.